Bu dərsdə biz quraşdırma proqram təminatını araşdıracağıq. Pixar-da bir personaj yaratmaq üçün modelləşdirmə paketi ilə başlayırıq. Model paketi personajın modelləşdirilməsi üçün bir növ yol göstərici olan maketlər adlanan bir sıra rəsimlərdən və ya gir heykəllərdən ibarətdir. Daha vacib personajlar üçün çoxlu rəsimlər ola bilər. Daha az əhəmiyyətli personajlar üçün bu, yalnız salfetin üzərində bir cızma ola bilər. Bunlar vasitəsilə kompüterdə modeli qururuq. Ümid edirəm ki, siz birinci dəstdə qar adamı üzü düzəltməyi bəyəndiniz. Bu dəstdə siz öz personajınızı Pixar'ın Nik-Nak qısa metrajlı filmi üçün qar adamı hazırladığı şəkildə yaradacaqsınız. İşə başlamazdan əvvəl quraşdırmaçı animatorla görüşəcək və hansı növ idarə etmə vasitələrinə ehtiyac olduğunu müzakirə edəcək. Personaj oyuncaqların hekayəsi filmindəki ordu əsgəri kimi plastikdən hazırlanacaqdı. Onda onun hərəkətləri olduqca sərt olacaqdı. Bunun əksinə, rezindən inan olduqca çevik olacaqdı. Materialların xüsusiyyətlərini olduğu kimi göstərmək inandırıcılıq yaradır. Quraşdırmaçı və animator, animatorun personajı canlandırmaq və hərəkəti keçirmək üçün lazım olan bütün idarə etmə vasitələrini əldə etdiyinə əmin olmaq üçün quraşdırma prosesi boyunca birlikdə işləyir. Animator bir sıra quraşdırmaları sınamaq üçün müxtəlif testlər edəcək. Məsələn, gimnastika. Son test adətən tam aktiv səhnədir. Bu dəstə siz modelinizi tərtib etmək üçün kod yazacaqsınız. Sonra modelinizi əvvəlki dəstə öyrəndiyiniz birinci model ilə birləşdirəcəksiniz. Əsas formalara çəkməklə başlayacaqsınız. Sonra personaj yaratmaq üçün formaları birləşdirəcəksiniz. Sonra orada çevirmə, böyütmə və fırlatma üçün əvvəlki funksiyaları quracaqsınız. Nəhayət hər şeyi birləşdirəcəksiniz. Bonus olaraq, biz sizə modellərinizi necə canlandıracağınızı göstərəcəyik. Ancaq əvvəlcə nə etdiyimizi düşünək. Bütün modellərin ortaq bir cəhəti var. Kompüter baxımından model sadəcə fərdi formalarını toplusun. Hər bir forma kompüterdə obyekt kimi saxlanılacaq. Dairə şəklini kompüterdə yaratmaq üçün lazım olan bütün məlumatları obyektə yerləşdirəcəyik. Bu tapşırıqda qar adamının bədəni üçün bir dairə yaradacaqsınız. Əgər kod yazmaqda yenisinizsə, məşqdən əvvəl qısa kodu nəzərdən keçirəcəyik.